Şəlalə yaşıllıq baxmaqdan zövq alacağına heyvanlar. Bunlar hansısa istirahət köşəsi və ya meşəlik sahəsi deyil. Görüntülər Bakıdan bir neçə kilometr aralıqda Av Park yaşayış kompleksindəndir. Şəhərin gərgin həyatından fərqli olaraq burada yaşamaq istirahət etməyə bərabər sayıla bilər. Məhz buna görə də həm kompleksin öz sakinləri, həm də kənardan gələnlər şəraitdən zövq alırlar. Demək olar ki, bura tikiləndən mənim uşağım buradadır. Remontundan belə. Havasından da razıyıq, rahatçılığı da yaxşıdır, görünür də hər şey. 36 hektarlıq ərazini əhatə edən kompleksdə ev sahibi olmaq istəyənlər üçün əvəzedilməz kampaniya başlayıb. Hal-hazırdakı kampaniyanın şərtləri ilə 10 il müddətinə şirkət daxili kreditindən faizsiz olaraq mənzil əldə edə bilirlər. Bundan əlavə işlək olan və ya hal-hazırda tikilməkdə olan xidmət obyektlərini müəyyən qeyri-yaşayış sahələrində əldə etmələri mümkündür. Təmirsiz mənzillərin 1 kvadrat metrinin qiyməti 750 manatdır. Kampaniya yanvarın 15-nə dək davam edəcək. Av Parkda fəaliyyət göstərən bütün mağazalarda yeni il münasibəti ilə 50% endirim edilir. Kompleksdə uşaq əyləncə mərkəzləri, restoran və kafelər də sakinlərin, eyni zamanda qonaqların xidmətindədir.